Salam, hoş gördük, hörmətli tamaşaçılar. Yeni TV'də doğrusu nədir deyərək çıxdığımız yolda növbəti verilişimizi təqdim edirik. Bu həftə xeyli maraqlı hadisələr baş verdi. Əvvəlcə Avropa İnsan Haqları Məhkəməsi Ramil Səfərovla bağlı qərarını qəbul etdi. Daha sonra Cümhuriyyətimizin 102-ci ilini qeyd etdi. Eyni zamanda müxalif düşərgədə də bir xeyli maraqlı hadisələr baş verdi. İstifalar, qopmalar, proseslər davam etməkdədir və biz bugün həmkarım Ramil Vəlibəyovla bu mövzu ətrafında söhbət aparacaq. Ramil, xoş gördük, necəsən? Sağ olun, çox sağ olun. Biz də sizin tamaşaçıları salamlayırıq. Yenidən uğurlar arzulayırıq verilişə. Ümid edirik ki, bu doğruları, həqiqətləri biz ictimaiyyətə çatdırmaqla hədəfimizə çatmış olacağıq. Daha doğrusu, müxalifət düşərgəsinin qurmağa çalışdığı bu yalan eyforiyasını, blefini sındırmış olacağıq. Bu, təbii ki, bu istiqamətdə mən sizə uğurlar arzulayıram. Amma yenə də demək istədim odur ki, bizim qarşımızda duran böyük vəzifələr hələ də qarşıdadır. Onu çox işləməli gələk. Əlbəttə, Ramil. Ümumiyyətlə, götürsək, bax, bu həftə ərzini baş verən prosesləri bir dəyərləndirmə eləsək, sıralama ilə dəyərləndirə eləyək. Çünki Ramil Səfərovla bağlı məsələdən istəyirəm başlayaq. Qeyd olundu ki, orada Avropa İnsan Haqları Məhkəməsi bir qərar qəbul etdi və bu Ermənistanın həqiqətən bir məğlubiyyəti kimi xarakteriz olunmalıdır. Eyni zamanda beynəlxalq hüququn bir təntənəsi kimi də vurgulana bilər məsələ. Çünki Ermənistan, belə deyək də, orada iş üzrə vətəndaşlar yox, birbaşa Ermənistan tərəfindən təşəbbüslər olmuşdu və Ermənistan kifayət qədər bu məsələyə maliyyə yardım almışdı, Britaniyalı vəkilləri tutmuşdu, hansı ki, çox böyük bir məbləğ qarşılığında bu iş aparırlardı. Ancaq nəticə kifayət qədər acınacaqlı oldu, yəni onlar baxımından. Yəni istədiklərinə nail ola bilmədilər. Mən istəyirəm, bax, bu məsələ ilə bağlı qısaca fikirlərini alım. Ancaq orada bu məsələ ilə bağlı xüsusi bir məqamı da vurğulayar. Bizim daxildəki 5-ci kolonun mövqeyi də xüsusilə ermənilərlə üst üstə düşürdü. İstər olan Facebook paylaşımlarında, istər açdıqları canlı yayımlarda bu məsələ ətrafında elə ermənilərlə bir mövqədən çıxış edirlərdi. Bax, sənin baxış bucağında nələr gördün, Amir? Onlarla bağlı istəyir başlayaq. Davamında mövqədən. Bəli, bəli. Ümumiyyətlə, Ramil Səfərovla bağlı məsələ daim Ermənistanın gündəmində olub. Çünki hələ bu hadisələr baş verməmişdən öncə, təxminən 4-5 il öncənin məsələlərindən danışırıq sizinlə, Ramil Səfərovla bağlı hüquqi prosedurlar həyata keçirdikdən sonra onun Macaristandan Azərbaycanın ekstradisiyası və Prezident İlham Əliyevin ona elə yolda ikən əf sərəncamını imzalayıb rütbəsini qaytarması, zabit kimi yenidən hərbi xidmətini davam etdirməsi bir növ ermənilərə çox böyük şillə oldu. Və bugünə qədər də görünür ermənilər bunun ağrısını hiss edirlər. Amma burada müəyyən məqamlar var ki, mütləq bunlara nəzər yetirmək lazımdır. Tamaşaçılarımız da, ictimaiyyətimiz də bunları mütləq bilməlidirlər. Birincisi, bu həmin o, belə deyək də, erməni hərbçisi ilə əlaqədar onun ailə üzvlərinin məhkəməyə müraciəti və Ermənistan dövləti tərəfindən, eləcə də onların əlinin altında olan media, sosial şəbəkə, həmçinin o idarə etdikləri 5-ci kolonun bugünə qədər susmasının səbəbi ondan ibarət idi ki, nəticəni bilmirdilər necə olacaq. Çünki bu hüquq məsələsidir. Hüquqda da əvvəlcədən proqnoz vermək çox çətindir. Ona görə də son günə qədər sustular. Son günə qədər sustular. Hətta Avropa Məhkəməsi qərarını elan edəndən sonra belə mövzunu dəyişmək çalışdılar. Manipulyasiya etməyə cəhd göstərdilər. Bəli, əsas manipulyasiya etməyə çalışdılar. Bəli. Yəni, Ramil Səfərovla bağlı Avropa Məhkəməsi artıq qərarını verdi. Burada Azərbaycan dövlətinin üzərinə heç bir beynəlxalq öhdəlik qoyulmadı. Və yaxud da Ramil Səfərovun gələcək taleyi ilə bağlı radikal addım atılmadı. Və bu, növbəti dəfə Ermənistan tərəfinin məğlubiyyəti idi. Bugünə qədər Ermənistan çox sahələrdə bizə məğlub olmuşdu. Azərbaycan dövləti istər sosial, istər iqtisadi, istər siyasi, istər hərbi, istər diplomatik, belə deyək, müstəvidə Ermənistanı dəfələrlə məğlub edib, yenə də məğlub edib. Bu hüquq müstəvisində isə bir daha bir məğlubiyyət Ermənistan ictimaiyyətini böyük bir məsumiyyətə, böyük bir məyusluğa düçar elədi. Amma öz, bir söz, buyur, davam edin. Amma sizin dediyiniz o məqam ki, Azərbaycan daxilindəki müəyyən qüvvələr, dairələr, onlara qüvvələr də demək lazım deyil, müəyyən o birləşmiş ünsürlər, marginal qruplar dərhal hardansa göstəriş almış kimi Ramil Səfərov qarşı hücuma keçdilər. Məsələn, mən adlar çəkmək istəyirəm, bu ictimaiyyətimiz də açıq şəkildə bilsin. Bugünə qədər
AXCP sədri Əli Kərimlinin xarici beynəlxalq təşkilatlarla, o Amnesty International'dı, Human Rights Watch'dı və digər təşkilatlarla əlaqəsini quran, münasibətini yaradan Xədicə İsmail başlattı belə bir kampaniya ki, Ramil Səfərov güya qatildir və onun həyata keçirdiyi bu adım Azərbaycan xalqının və dövlətinin imicinə zərbə vurur. Bunun ardınca yazar Günel Mövlud belə bir şəxs var, həm də feminist kimi fəaliyyət göstərir. Eləcə də Avropada oturub Azərbaycan əleyhinə blogerlik edən Azər Kazımzadə, hansı ki separatist olmuş Əlikən Hümbətovun yaxın adamı kimi tanınır, o və digərləri Ramil Səfərova qatil belə deyək, ləkəsi vurmağa çalışdılar. Və güya Ramil Səfərovun bu addımı Azərbaycanı dünyada biyabır edir. Bu biyabır edir kəlməsinə bir neçə kontekstdən yanaşmaq lazımdır. Birincisi, bunun informasiya təbliğatı və informasiya müharibəsi olduğunu qəbul edirik. Amma Azərbaycanı Avropada, dünyada biyabır edir kəlməsi, görünür onların şəxsi kontekstindən yanaşdığı bir məsələdir. Ki, yəni bizi Avropada biyabır edirsiniz, biz özümüzə burada şərait qura bilmirik bu istiqamətdə. Amma istər Əli Kərimli olsun, istər Müsavat Partiyası olsun, istər Milli Şura olsun, istərsə də hər gün Azərbaycan əleyhinə təbliğat aparan Sevinç Osman qızı olsun, Tural Sadıqlı olsun, Qənimət Zahid olsun, bir kəlmə belə olsun, Azərbaycanlılara qarşı ermənilər tərəfindən hərəkət keçirilmiş bu soyqırımıdan deyim, terrordan mı deyim, Avropa Məhkəməsində Azərbaycanlıların uzun illərdir yatmış qalmış o belə deyək, məhkəmə iddialarından, əsasən Çıraqovların işindən, eləcə də öz ana torpaqlarını görmək üçün getmiş Dilqən və Şahbazın talihindən ümumiyyətlə danışmadılar. Sustular bu barədə. Əgər əlbəttə ki, bu barədə danışmırlarsa və Ramil Səfərova hücum edib, Ramil Səfərov üzərindən Azərbaycan dövlətinin imicinə zərbə vurmağa çalışırlarsa, demək ki, ortada bir siyasi məqsəd var, Abi, bir bu, siyasi sifariş var. Bu məsələdə ümumiyyətlə, bu Avropa İnsan Hakları Məhkəməsinin qərarında işin həm də mahiyyəti, deyək, motivi də bir ortaya çıxdı ki, yəni bu qətl hadisəsi, bu proses hansı məcrada, hansı zəmində törədilmişdi? Yəni, aydın o Avropaya dönmək, dünya simvaliyyətində bir daha aydın oldu ki, Ramil Səfərov, deyək ki, o qətli törədərkən hansı zəmində olmuşdu? Yəni, motivi nə idi? Yəni, açıqlandı ki, Qarabağ münaqişəsi var və ermənilər Azərbaycana qətliamlar törədiblər, soyqırımlar törədiblər, ərazilərini işğal ediblər. Bax, bunun mahiyyətində təsdiqləndi ki, Ermənistan hansı işləri görür? Yəni, bu dünya bunu aydın edir. Ancaq bəzən, bax, İkimizdə olan dediyimiz o daxili düşmənlərimiz mi deyək, 5-ci kolon adlandırırıq biz onları, bax, onların bu münasibəti həqiqətən bir adamda təəssüf hissi doğurur. Yəni, nə üçün belə edilir? Yəni, əgər sən Azərbaycanlı hesab edirsənsə özünü, ən azı bu məsələləri dilə gətirməli deyilsən və haqlı olaraq sosial şəbəkələrdə onları qınaq obyektinə çevrildi və kifayət qədər də onları belə deyək, yerində oturduqdan statuslar, şərhlər, paylaşımlar edildi. Mən fikirləşdim, yəni bu məsələ ilə bu qədər artıq kifayətdir, yəni keçək istəyirsənsə digər bir mövzu ilə bağlı məsələyə. Bu həftə ərzində qeyd etdiyim kimi artıq Azərbaycan Xalq Cümhuriyyətinin 102-ci ilini biz qeyd etdik və kifayət qədər böyük bir hadisədir Azərbaycan üçün. Ancaq bir məsələ var ki, bugünkü o Azərbaycan müxalifəti mi deyək, radikal müxalifətin o bəzi düşərgə üzvləri sanki Rəsulzadəni bir sahiblənmək sevdasına düşüblər. Yəni, sevda məqsəd sahiblənməkdir. Yəni o sevgi mən belə başa düşürəm ki, real sevgi deyil. Bax sən necə düşünürsən bundan bağlı? Doğru qeyd elədin. Biz 28 may Respublika gününü çox təntənəli şəkildə qeyd etdik və hər kəs bilir ki, pandemiyadan öncəki vaxtlarda Azərbaycan dövlət səviyyəsində bu Respublika günü qeyd edilir. Çünki Şərqdə ilk demokratik respublikanı quran biz olmuşuq. Parlamentli Respublika biz qurmuşuq. Ona görə də onun təqdimatı, onunla bağlı tədbirlərin keçirilməsi daim hakimiyyətin və dövlətin diqqət mərkəzində olub. Hətta mövzuya keçid etməmişdən öncə onu da qeyd edim ki, təxminən 2 il öncə Cümhuriyyətin 100 illiyi bəli, böyük bir təntənə ilə qeyd olundu. Bəli, Cümhuriyyət ili elan olunmuşdu. Eyni zamanda həmin o Cümhuriyyətin qurucularından olan Məmməd Əmin Rəsulzadə və digərlərinin yubileylərinin də dövlət səviyyəsində qeyd olunması üçün sərəncamlar imzalanmışdı. Və bütövlükdə 1993-cü ildən bu günə, yəni Heydər Əliyev və onun siyasətini davam etdirən Prezident İlham Əliyev
eyni siyasi xəttdə sadiqliklərini nümayiş etdiriblər. Daim müasir Azərbaycan Respublikasının Azərbaycan Xalq Cumhuriyyətinin varisi kimi fəaliyyətini davam etdirməsi, inkişaf olması və daim onların, yəni Cumhuriyyəti qurucularının xatirəsinin əziz tutulması Azərbaycanda daim diqqətdə olub. Və Cumhuriyyət dövrü yaxınlaşarkən belə Azərbaycan mediası da çox bu məsələyə diqqətlə yanaşır və geniş işıqlandırmalar olur. Amma doğru qeyd etdiniz, çox təəssüf doğuran bir məqam var, bir tendensiya var. Sanki müəyyən qüvvələr var ki, Rəsulzadə irsini və Rəsulzadə adını siyasi istismara məruz qoyurlar. Bəli. Sanki Rəsulzadə fenomeni və yaxud da deyək, Rəsulzadə ətrafında yaradılmış o mif yalnız bu kiçik qrupa aid. Əlbəttə, mən tarixçi deyiləm, durub tarixdən həmin o məsələləri dəqiqliklə burada təhlil edib göstərə bilmərəm, amma əlbəttə ki, hər birimiz Azərbaycan siyasi tarixini oxumuşuq. Biz bilirik ki, 1918-ci il 28 maya aparan yol nədən keçib, hansıda və kimlərdən keçib. Qısa, yəni, arayış kimi vermək istəyirəm, bu mövzunu tamaşaçılarımız üçün açaq. 1918-ci ildə hər kəs bilir ki, 1-ci Dünya müharibəsinin sonuydu. Rusiya imperiyası məğlub olurdu. Alman-Türk qoşunları demək olar ki, artıq Qafqaza daxil olurlar. Sonuncu hücuma başlamışdılar. Və belə bir məqamda artıq əvvəl müəssislər məclisi var idi, o dağıldı, ardınca Zaqafqaziya seymi formalaşdırıldı. Və burada Gürcülər də var idi, ermənilər də var idi, eləcə də müsəlman fraksiyası altında Azərbaycanlılar da var idi. Hər biri orada təmsil olunurdular. Təsəvvür edin ki, may ayı ərzində Batumda artıq danışıqlar başlamışdı türklərlə. İndi gürcülər bir cür danışıq aparırdı, ermənilər bir cür, azərbaycanlılar da fərqli formatda. Çünki türklərlə bizim bir etnik, dini, belə deyək, yaxınlaşmamız var idi, ortaq nöqtələrimiz var idi. Hər bir halda hər üç fraksiya müəyyən bir siyasi məqsəd güdürdü. Amma burada müəyyən fərqlər var, belə deyək, məqamlar var ki, diqqət yetirmək lazımdır. Demək, may ayının 25-də Fətəli xan Xoyskinin rəhbərliyi ilə iclas keçirilir, müsəlman fraksiyasının iclası. Həmən iclasa gürcülər də qatılırlar və gürcülər öz qərarlarını bildirirlər ki, biz artıq Zaqafqaziya seymində qalmayacaq. Biz müstəqilliyimizi elan etmək fikrindəyik. Təsəvvürün, may ayının 25-də bu hadisə olur. Və həmən vaxt çıxış eləyən Fətəli xan Xoyski müraciətlə deyir ki, əgər gürcülər artıq bu qərarı veribsə, müstəqil olmaq istəyirlərsə, biz də artıq bir qərar vermək məcburiyyətindəyik. Bunu Fətəli xan Xoyski deyir. Mayanın 26-sında gürcülər müstəqilliyini elan edirlər. Mayanın 27-sində artıq ermənilər müstəqilliyini elan edirlər. Və təsəvvür edin ki, Azərbaycan, coğrafiyası naminə, yəni müstəqilliyin qorunması, elan olunması üçün müsəlman fraksiyası toplanır və Milli Şura yaradılır. Həmən Milli Şuraya Musavat da daxil olur, yəni bildiyim qədərilə Musavat da çoxluqda olduğuna görə Məmməd Əmir Rəsulzadəni sədr seçirlər Milli Şuraya. O zaman o Milli Şuranı yaradırarkən, yəni parlamentlə paralellik təşkil, yəni sanki parlament formalaşdırmışlar özləri üçün. Amma sonradan Fətəli xan Xoyskinin təklifi ilə xarici, yəni o artıq ki, Qafqaza daxil olan qüvvələr ki var, türklərdən söhbət gedir. Onlarla həm danışıqlar aparmaq, həm də müstəqilin elan olmasına bulub bir keçid hökuməti yaradılır. Təsəvvür edin, cəmi 2 günlük Milli Şura yadılır, həmən Milli Şuranın sədri Məmməd Əmir Rəsulzadə olur. Amma sonraki proseslərdə biz baxırıq ki, Fətəli xan Xoyskinin, Nəriman Bəyovun, Hacinskinin və digərlərinin daha böyük xidmətləri olur. Mən bir şəxs üzərində bu məsələlərin qurulmasının tərəfdarı deyiləm. Yəni, mən məsələni ona gətirmək istəyirəm. Bəli. Ki, yəni, müstəqilliyin elan olunması və danışıqların aparılması üçün bir hökumət formalaşdırılır, keçid hökuməti. Hökumətin də rəhbəri gəlir, yenidən Xoysk olur və hökumətin də üzvləri orada sadalanır. Təbii ki, hər kəs axtarış versə, kitabları açsa, görəcək ki, ümumiyyətlə, Məmməd Əmir Əsədənin adı orada keçmir. O, yalnız partiya sədri kimi, Musavat Partiyasının sədri kimi, həm Milli Şuranın sədri olmuşdu, 2 günlük. Qalan prosesləri isə artıq Xoyski və digərləri həyata keçirib. Siz təsəvvür edin ki, hətta bu günlər o Rəsulzadə mifini formalaşdıranlar, olmayan hadisələrə şişirdib cəmiyyətə təqdim etmək istəyənlər, adicə bir fakta diqqət yetirsinlər. Xalq Cumhuriyyətinin müstəqilin elan olmasına bağlı istiqlaliyyət bəyannaməsi var. Orada 8 nəfərin imzası var.
baksınlar orada Rəsulzadənin imzası var mı, adı var mı? Yoxdur. Yəni, ən azından bunu ona görə demirik ki, biz Rəsulzadə ilə bağlı mənfi fikirlər formalaşdıraq cəmiyyətdə. Xeyr, bizim istəyimiz ondan ibarətdir ki, Rəsulzadəyə necə münasibət bildirirsinizsə, digərlərinə də elə münasibət bildirməlisiniz. Azərbaycanda, həmin o Xalq Cümhuriyyəti dövründə, 23 ay müddətində 5 hökumət quruldu. Onun 4-ünün, yoxsa 3-ünün səfərlərimizə rəhbəri Fətəlxan Xoysk oldu. Bu adam da Azərbaycanın müstəqilliyi uğrunda, həmin dövr üçün quruculuq uğrunda müəyyən addımlar atdı, fədakarlıq etdi. Və nəticəsi nə oldu? Tiflisdə ermənilər tərəfindən partladılaraq öldürüldü. Bu şəxslərin bəyəm xatirəsi bizim üçün yaddır mı? Belə görünür ki, indiki xüsusilə də Müsavat Partiyası, Milli Şura, Azərbaycan Xalq Cəbhəsi Partiyası qismən də real, hələlik partiya olaraq qeydiyyatdan keçməsə də real hərəkatı bugün Rəsulzadəçiliyi bir istismara çeviriblər. Rəsulzadə fenomeni doğrudur. Müstəqilliklə bağlı həm 1918-20-ci ilə qədər, həm də sonraki mühacirət dövründə də müəyyən yazıları olub, fikirləri olub, tamam qəbul edirik bunu. Amma sırf onun üzərində cümhuriyyətçiliyi qurmaq, sırf Rəsulzadəni bir mif obrazını yaradıb digərlərini kölgəyə atmaq bir siyasi xəyanətdir. Həm tariximizə xəyanətdir, həm xalqın gələcək taleyi ilə bağlı xəyanətdir. Belə çıxır ki, sabahları bu ölkədə nə sabah baş verərsə, onlar deyəcəklər ki, bu məsələnin heç bir əlaqəsi yoxdur, biz gedək 100 il əvvəlki hadisələri bir daha baxaq. Bugün nəyin davası gedir? Üzr istəyirəm bir məqamlara toxunum. Nəyin davası gedir? Nə üçün milli bayramlarda, xüsusilə də bu 28 may ərəfəsində Heydər Əliyevin şəkli televiziyalarda olur? Bayaq qeyd etdiyimiz kimi. Cümhuriyyətçiliyi burada ölkəmizdə yaşadan kimlər oldu? Heydər Əliyev oldu və ardınca Prezident İlham Əliyev yaşadır. Demirik mi ki, müstəqil Azərbaycan Xalq Cümhuriyyətinin varisidir? Bəli, hamı qəbul edir, varisidir. Amma varis olaraq 1991-ci ilə müstəqillik elan olanda 93-ə qədər həmin o bu günləri Rəsulzadəyə görə yaxasını cıranlar ölkəni nə günə qoymuşdular? Heç Xalq Cümhuriyyətinin yaşadığı 23 ay müddəti qədər də yaşamayacaqdılar. Amma bu məqamda onu qeyd eləmək istəyirəm. Yəni, bir məqam mütləq qeyd olunmalıdır. Ki, müstəqil dövlətin müstəqilliyini qoruyub saxlamaq, Heydər Əliyevin dediyi kimi, o müstəqillik qazanmaqdan qat-qat çətindir. O baxımdan elə Heydər Əliyev haqq edir ki, onun şəkilləri televiziyada bayram günlərində, xüsusilə Cümhuriyyət günündə göstərilsin. Ramil, bu məsələdə, yəni ölkə başçısının da Qobo Park 3-də artıq, əslində əlamətlər bir gündə, əlamətlər bir hadisə də yaşandıq. Yəni biz qaçqın və məcburi köçkünlər üçün 3-cü artıq Qobo Park 3-ün yaşayış massivinin açılması, bu özü böyük bir, belə deyək ki, qürur verici bir hal idi. Amma eyni zamanda həmin açılış vaxtı Cənab Prezidentin çıxışında da xeyli məsələlər vurğulandı. Əsas məqamlardan biri bu idi ki, yəni bu günlərim Rəsulzadə üçün belə deyək, sən qeyd etdiyin kimi, yəni yaxasını cıranlar, onu bir istismar alətinə çevirən, gördükləri işləri, deyək ki, neqativ işləri, mən belə deyərdim, istər o mühacir alveri və digər qeyri-etik, qeyri-qanuni işlərin hamısını müəyyən o ad altında, o cümhuriyyət dəyərləri adının altında gizlətməyə çalışırlar. Və bir daha ölkə başçısı onlara yerində cavab verdi, İrəvan məsələsini qalxızdı və qeyd etdi ki, Cümhuriyyətin yəni ən böyük səhvlərindən biri elə İrəvan məsələsinin Ermənistana verilməsi idi və bu ətrafda xüsusilə müzakirə açıldı. Mən istəyərdim, bax, bu məsələ və digər bir məsələni də birlikdə bir sual ünvanlamaq istəyirəm sənə. Ümumiyyətlə, Paşinyanla bağlı məsələni, xatırlayırsanısa Rəsulzadə ilə bağlı bir qədər öncə bir açıqlaması oldu, mövqeyi oldu və belə deyib təhqiramiz bir hərəkət oldu. Bax, o zaman bu yaxa ziranlar haradaydılar? Mən istəyirəm, iki məsələyə bir ümumi bir yanaşma qoyaq ortaya. Bəli, çox maraqlı bir məqama toxun. Əvvəl istəyirəm, o barədə deyim. O, istər mühacir alveri, istərsə də digər qeyri-qanuni fəaliyyətin Rəsulzadəçilik və cümhuriyyətçilik çətiri altında gizlədilməsi məsələsində toxunmaq istəyirəm. Ümumiyyətlə, Azərbaycan Xalq Cəbhəsi Partiyasının müsavatın, realın məsələsi aydındır. Real heç onu, belə deyək, bu məsələlərə qatmayaq. Çünki mühacir alveri ilə əsasən Azərbaycan Xalq Cəbhəsi, Milli Şura və digər cəbhədə
Yəni Musavat partiyası bu işlə məşğul olur və onlara əlbəttə ki bu çətir altında bu günə qədər milyonlar qazanıblar etiraf etməsələr də. Amma biz görürük ki artıq bu rəsulzadəçilikdən, cümhuriyyətçilikdən alver predmeti kimi də istifadə olunur. Məsələn, keçən dəfə də qeyd etmişdik, bu gün də qeyd edək. Sevinç Osman qızı özü üçün bir internet mağaza açıb və orada təsəvvür edin ki, köynəklərin üzərinə Rəsulzadənin şəklini vurur, Azərbaycan bayrağının şəklini vurur və o sanki belə bir başlıqla da deyir ki, Rəsulzadəni sevərlər üçün daxilimizdə bir cümhuriyyətçilik var, müstəqilliyimizə bağlılığımız var, vətənpərvərliyimiz var, bayrağımızı görəndə canımızı vermək istəyimiz var. Və təbii ki, bizim Ramil Səfərov məsələsində baxın, deyim axırıncı məqamı vurğulamaq yerinə. Təbii ki. Təbii bizim bu daxilən olan hisslərimiz, heysiyyatımız bəziləri üçün görünür artıq pul qazanmaq vasitəsinə çevrilir. Yəni istismara çevrilir. Sevinc Osman qızı internet televiziyasında götürür Azərbaycan bayrağını, vurur hansısa bir köynəyin üzərinə və yazır orada 22 dollara. Bizim heysiyyatımızdan istifadə edir, pul qazanır. Yəni bunlar üçün həmin o siz dediyiniz kimi rəsulzadəçilikdir, cümhuriyyətçilikdir. Bu bir istismar alver predmetinə çevrilir və buna görə utanmalıdırlar onlar. Ki, yəni insanların daxili hisslərindən istifadə edib onlar üzərindən pul qazanıb varlanmaq məsələsi. Bu dəfələrlə qeyd olunub onlar ictimai qınağa məruz qoyulmalıdırlar ki, bu əməllərindən əl çəksinlər. İkinci bir tərəfdən yaxşı qeyd edirdiniz. Bu rəsulzadəyə görə yaxasını cıranlar Sizlə də bax demək istəyirəm adları ilə Əli Kərimli, Arif Hacılı, Sevinc Osman qızı, Qənimət Zahid, Gültəkin Hacıbəyli, Cəmil Həsənli və digərləri təxminən bir həftə, 10 gün bundan qabaq Paşinyan əlində televiziya qarşısında Rəsulzadənin şəklini tutaraq bu şəxs faşist olub, faşistlərə xidmət edib deyərkən onların heç biri danışmadılar. Və daim Rəsulzadəni güya qəlblərdən silməyə, Azərbaycan tarixindən silməyə görə ittiham etdikləri Azərbaycan hakimiyyəti bununla bağlı mövqe qoydu ortaya. Xarici İşlər Nazirliyi bəyanat yaydı. Milli Məclisin deputatları çıxışlar etdilər, açıqlamalar verdilər və Paşinyanı bir daha yerində otuzdurdular. Əgər o, həmin o dediyimiz 5-ci kolon, marginal qruplar bilmirlərsə, onlara xatırlatmaq lazım ki, Paşinyan bu adımı niyə attı? Çünki cənab prezidentin çıxışlarında daim Ermənistanın faşistlərə rəğbətini səhvimiz o Qurgen adda yanına çıxıb onun yəni faşistlərə xidmət edən bir şəxsin heykəlini Qaragin Nijdəyin nədir? Bəli, Nijdəy, bəli. Onun heykəlinin ucaldılması sonradan isə Paşinyanın da babasının faşistlərə xidmət etməsi faktının üzə çıxması onu qıcıqlandırdı və o Rəsulzadə ilə bağlı cəmiyyətdə olan o fikri başa düşərək, bilərək və təbii ki 1943-46-cı illərə qədər Rəsulzadənin özünün Almaniyada olması, Fransa istiqamətindən almanlarla müəyyən danışıqlar getməsi falan faktının olmasını əsas gətirərək Rəsulzadəni təhqir etdi. Amma yenə qeyd etdiyimiz kimi Rəsulzadəyə görə bu gün yaxa cıranlar qaçıb gizləndilər. Doğru qeyd ediniz, haradaydılar? Bəli. Burada iki məqam ortaya çıxır. Biz dediyimiz kimi, onlar Rəsulzadəni bir siyasi istismarçılıq vasitəsindən çeviriblər. Yalnız gəlir mənbəyə kimi baxırlar Rəsulzadə məsələsinə. İkinci bir tərəfdən onların maliyyələşməsi ermənilərdən olur deyə ermənilərə söz deyə bilmir. Bax, o qruplaşma milli maraqları bir gəlir mənbəyinə çeviriblər. Sonra milli maraqlar üzərindən alver eləməyə çalışırlar. Yəni, eləyirlər bunu, çalışırlar da yox, daha doğrusu eləyirlər. Doğrudur, təbii ki. Milli maraqlar dedikdə, yəni bir variantı var bunun, yəni milli maraqları satmaq. Bəli. Paşinyanı təriflə, Paşinyana demokratik obrazı yarad, xüsusilə də Əli Kərimli və Sevinc Osman qızı cütlüyü bunu eləyir. Ermənistan dövlətinin çiçəkləndiyini göstər. Son vaxtlar Qubad İbadoğlu da onlara belə deyək, qoşulub və təsəvvür edin ki, özlərindən hesabatlar yayırlar. Azadlıq indeksi üzrə Ermənistan Azərbaycandan filan qədər qabaqdadır. Necə olur ki, hər seçkidə Ermənistanda bir namizəd öldürülür. Parlament gülləbaranı olunur. Parlament gülləbaranı olunur, amma Ermənistan yenə azad ölkədir. Və yaxud da deyirlər ki, Ermənistanda iqtisadi inkişaf o qədər inkişaf edib ki, Azərbaycan kənardadır. Və əgər elədirsə, müstəqilliyini elan edərkən, 90-cı ilin əvvəllərindən danışdım, Ermənistanda 3,2 milyon əhali var idi. Bugün bunun cəmi 2 milyonu qalıb. Əgər bu ölkə inkişaf edirsə,
Azərbaycan ki bunun əhalisi artardı. 3 milyon nəfər Azərbaycanda əhali atıb 10 milyon olub. Amma Ermənistan 1.5 milyon azalıb. Cəmat bir dəfəlik qaçır. Məqsəd nədən ibarətdir? Siz dediyiniz kimi. Ermənistan üzərindən təbliğat qurub, onları tərifləmək, Azərbaycan xalqının dövlətini, milli maraqlarını satmaq və bunun üzərindən də qrant qazanmaq. Keçən dəfə də qeyd eləmişdik, bir məqamı bir daha qeyd eləmək istəyirəm. Həmin o Əli Kərimli, Sevinc Osman qızı, Qənimət Zahid ki, üçlüyü var, bunlara erməni üçlüyü də demək olar, Azərbaycana qarşı birləşiblər, xalqa dövlətə qarşı. Məqsədləri yenə dediyim kimi, o Fransada, Amerika Birləşmiş Ştatlarında, o mərkəzləşmiş erməni diasporasından, lobbisindən pul qopartmaq üçün bax, bu cür layihələr həyata keçirirlər, addımlar atırlar. Amma ümumiyyətlə, bax, sən deyirsən, biz milli maraqlar məsələsi üzərinə gəldi, çox maraqlı bir mövzudur. Mən son, bax, bu Ramil Səfərov məsələsini nəyi müşahidə elədim? Bu, təbii ki, məhkəmənin qərarından ermənilər həqiqətən ciddi narazılıq keçirdilər və ard-arda təxribat xarakterli, məsələn, sonuncu bir təxribatlarını mən deyim, Guardian qəzetində bir məqalə dərc olundu, doğrudur, bizim bir tanə dəstəkliyimiz ona yetərincə faktlarla cavab verdi, amma eyni zamanda nəyi müşahidə elədim? Mən Amnesty International dərhal, üzərindən heç mürəkkəb qurmadı bəlkə də həmin qərarın. Bir hesabat dərc oldu və bizim bu yerdəki 5-ci kolon təmsilçilər bəhbəhlə başladılar onu tirajlamağa. Yaxşı, belə bir sual ortaya çıxdı. Əgər sən Amnesty International və Human Rights Watch və digər o beynəlxalq insan hüquqları təşkilatları ilə yaxın əlaqələrin varsa, nə üçün Ermənistanın Azərbaycana qarşı bax, təcavüzündən, orada insanların hüquqlarının pozulmasından, elə Dilqə Məsgərov, Şahbaz Quliyevlə bağlı məsələn, illərlə Azərbaycan bu məsələ ətrafında gərgin iş aparır. Bir dəfə olan hesabatlarını salmağa nail olmaq çətin idi. Əlbəttə çətin deyil, amma bunu eləmək istəmirlər. Təbii ki, istəyə olmalıdır. İstəyə mütləq olmalıdır. Burada artıq biz dediyimiz milli maraqların satılması onun üzərindən, deyək ki, biz alver deyirik, amma bir mən alıyor, alverin, milli maraqların alveri cəmi bir yönü satmaqdır, başqa bir şey yoxdur. O maraqlı bir məqamı dediniz, çox qısa yəni, bir münasibət bildirmək istəyirəm. Bu, istər Xalq Cümhuriyyəti dövründə, İravan ki, verilib, belə deyək də, ermənilərə bu Xalq Cümhuriyyətinin müstəqil elan olmasından səhərki gün iyirdiyi ilk qərarlardan biridir. Bu, çox böyük siyasi səhv idi və bağışlanılmaz bir səhv idi. Bir, bu faktı nəzərdə alaraq, götürərək. İkincisi, Ramil Səfərovla bağlı İnsan Hüquqları üzrə Avropa Məhkəməsinin qərarını əldə əsas tutaraq, hər gün Avropada, o deyirək, biz Azərbaycan xalqı naminə işləyirik deyən o blogerlər, nəmin o təhqir yağdıranlar, söyüş söyənlər, hər gün canlı yayımda olanlar, Azərbaycan hakimiyyətini ittiham edənlər bir çıxardılar Fransada, Almanyada, hansı ölkədəsə Ermənistan səfirliyinin qarşısında qaldırardılar Ramil Səfərovun şəklini, müdafiə edərdilər, əl çəkin bizim zabitdən deyərdilər, topraqlarımızdan çıxın deyərdilər, Xocalının sorğumuzu törətdiyinizə görə cavab verməlisiniz deyərdilər. Üstəlik hətta İrəvanı sizə belə biz vermişik, onu belə onların üzərinə deyərdilər, amma eləmədilər. Dediyiniz kimi, milli maraqları satmaq yönü bunlar üçün bir peşədir. Onu eləmək üçün aydın məsələ, bütün işlərini sifarişlə yerinə yetirirlər. O sifariş yerinə, deyək ki, o ünvanına çatmayanda bunlar hərəkəti eləməyəcək. Amma təsəvvür edin ki... Əminəm ki, o sifariş heç vaxta gəlməyəcək. Bəli, təsəvvür edin ki, Azərbaycanın Aşbada, ATƏT-də nümayəndə heyəti parlamentdən ora gedən kimi Orduxan Teymurxan, Məhəmməd Mirzəli, Tural Sadıqlı və onun ətrafında olan 5-3 nəfər əllərində plakatlar, söhüşlərlə, təhqirlərlə onların qarşısını kəsirlər. Siz bu qədər vətənpərvərsinizsə, siz bu qədər xalqınızı, dövlətinizi sevirsinizsə, elə həmin Aşbada, ATƏT-də ermənilər də var. Gedin onların qarşısında durun, onlara etiraz edin. Əgər siz bunu etmirsinizsə, burada cəmi iki məsələ var. Bir, ya qorxursunuz ermənilərdən, ya da iki, elə ermənilərə işləyirsiniz. Mən birinci variantı aradan çıxardardım. Tamam. Yəni, tamam, test qarşısında qalsaydım, sual qarşısında qalsaydım, birinci variantı çıxardardım. Bəli, bəli. Yəni, demək istədiyim odur ki, Milli Şura kimi satqınlar, bax, bu istiqaməti tutublar. Milli maraqlara satmaq məsələsi. Amma istəyəm bir qədər də daxili məsələlərlə, yəni müxalifət daxili prosesləri nəzər yetirək. Son vaxtlar, belə deyək də, biz təşkilatı yaradırlar, bilməm. Açıq elə mənə mahiyyət də bəlli deyir ki, onlar nə eləmək istəyirlər, nə mahiyyətləri nədir. Milli Şuranın belə deyək, çəkişmələri artıq
qabarmağa başlayır. Yəni hiss olunur ki, qarşıda bizi maraqlı hadisələr, proseslər gözləyir. Ümumiyyətlə mən belə bir sual eləmək istəyərdim. Yəni bax, biz və Milli Şurada istefalar təbii ki gedir və biz və Milli Şura. Ümumiyyətlə biz yeni Milli Şura rolunu oynaya bilərmi? Çünki artıq sən qeyd etdin ki, Quba Divadoğlu və o deyək ki, o başlarında dayanan Ərəston və digər o ətrafında olanlar da artıq necə deyim? Xaricdə, Quba artıq xaricdədir və müəyyən qeyd etdiyim kimi, yəni Milli Şura yeri, yəni biz yeni Milli Şura ondan da konkretləşdirsək məsələn, sualı belə qoysam ortaya. Mən bu barədə bir balaca ətraflı istərdim təhlil gətirim ki, ictimaiyyətimizə də, insanlara da, siyasətlə maraqlanan belə deyək, cəmiyyətimizin kəsimində də maraqlı olacaq bu məsələ. Milli Şura bilirsiniz ki, 2013-cü ildə keçirilən prezident seçkiləri zamanı yaradılmışdı. Və o zaman bir çox qüvvələrin siyasi maşasına çevrildi. Və sonunda təbii ki, getdi Amerika Birləşmiş Ştatlarında bir neçə erməni diasporası nəzarətində olan kongresmenlərə söykəndi artıq. Bu məsələ onlar tərəfindən dəstəklənməyə başladı. Bu məsələnin bir tərəfidir, buna toxunacaq sonra. Son zamanlar, son bir neçə ay ərzində, xüsusilə də son bələdiyyə və parlament seçkilərindən sonra Milli Şuraya ümumiyyətlə etimad azaldı. Söhbət xaricdən gedir, yəni Azərbaycan daxilindən getmir. Zaten Azərbaycan daxilində onsuz da Milli Şuraya heç diqqət yetirən yox idi. Söhbət Milli Şuranın Azərbaycandakı o antimilli fəaliyyətinə dəstək verən xarici qüvvələrdən gedir. Getdikcə artıq o dayaqlarını itirirdilər onlar. Son yayılan videolar isə artıq bir belə deyək də, öldürücü effekt verdi. Hətta obrazlı şəkildə desəm, Milli Şuranın tabutunun son mismarı oldu bu. Və yayılan videolarda onu göstərdi ki, Milli Şura sadəcə bir qeybətxanaymış. Orada siyasətdən söhbət gedə bilməz. Orada yalnız təhqir var, orada lağlağa var, orada bir-birini ittiham etmə var və əxlaqsız sözlər var. Və bunu artıq xarici, belə deyək, o dəstəkçilər də gördülər, yavaş-yavaş əl dəyişdirməyə başlayırlar. Bununla bağlı ilk dəfə həmin o Milli Şuranın videoları, biabırçı videoları yayılanda Qənimət Zahid söz açmışdı. Doğrudur, bu biz platformasını Quba Divadoğlu ilə Ərəstun Oruclu cütlüyü, yəni yaradırlar yavaş-yavaş. Orada yer alıb Leyla Əliyeva, o da yəni xaricdə yaşayan bir adamdır. Eyni zamanda tez-tez Əli Kərimin yanında görsənən Rüfət Səfərovdur. Bəxtiyar Hacıyev kimi dırnaqarası ictimai fəallar falan. Onlar hamısı gedib orada birləşiblər. Görünür, indi yeni layihədir, yeni grant pul məsələsi var deyə. Hansılar ki, bugünə qədər Milli Şuraya kənardan dəstək veriblər, artıq özləri onları əvəzləmək üçün gəlib burada birləşiblər. Etimadı itirmiş, Milli Şuranı əvəzləyir. Bəli, bəli. Belə bir tez. İndi təsəvvür eləyin ki, Qənimət Zahid Gültəkin Hacıbəlinə bu məsələni müzakirə edir, həmin o videoların birində. Bəli. Cəmil Həsənli də qulaq asır. Qənimət Zahid deyir ki, 5-3 nəfər birləşiblər, təzə bir dənə təşkilat yaradılar. Nə bilim, adı da bir bizdir, nədir? Belə bir şey ifadə işlədir. Və deyir, Arif Məmmədov bu barədə mənə məlumat vermişdi ki, mən orada qalım yoxsa qalmayım. Mən də ona deyir, dedim ki, hələlik qal görək sonu nə olur. Təbii ki, bütün bu proseslər Qənimət Zahidin üzüstürən başı üçün deyil. Yəni, onun bacarığı, qabiliyyəti üçün deyil. O Qənimət Zahidə də tapşırıq verənlər var. Qənimət Zahidin üstündəki o Əli Kərimliyə də tapşırıq verənlər var. Görünür, Qənimət Zahid orada Əli Kərimlinin sözünü çatdırır ki, Arif Məmmədov, hələlik qal onun içində bizim adam kimi, görək biz hara gedir və sonunda necə olacaq. Ümumiyyətlə, yəni plan, layihə nədən ibarətdir? Mən belə düşünürəm ki, son vaxtlar görünür, Sevinç Osman qız da əl dəyişməyə başlayıb, Quba Divadoğlunu hər gün demək olar ki, çıxarır efirə və Tural Sadıqlı da artıq bizim bir... Bəli, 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 bizim sanki müzakirə platformasını təşkil edən bir YouTube televiziyası kimi fəaliyyət göstərir. Artıq nə müşahidə olunur? Qubadla Ərəstun Orucunun birgə yaratdığı bu biz yavaş-yavaş Milli Şuranı alternativ olmalıdır. Milli Şura artıq yavaş-yavaş sıradan çıxacaq və çıxır da. Və son, belə deyək, biabırçı videolardan sonra Eldəniz Quliyevin, Rafiq Manaflının, Namizəd Səfərovun istefası baş verdi. Ardınca NİDA Vətəndaş Hərəkatı oradan çıxdı. Bilirsiniz ki, NİDA Vətəndaş Hərəkatında müstəqil fəallar və eyni zamanda müsavatdan
belə deyək də, müəyyən şəxslər də orada təmsil olar. Hətta onlardan belə deyək də, öndə gedənlərindən İsaqan bəyin oğludur, Turqutdur. Onlar da Milli Şuraya, Milli Şuradan çıxdılar və sonuncu olaraq Müsəlman Birliyi, Talib Bağırzadənin tərəfdarları artıq Milli Şuraya arxa çevirdilər. Amma bu məsələdə bir şey, bilməm, müşahidə eləmişsən, yox, adətən Əli Kərəmli bəzi bəyanatlarına və digər bu məsələləri Milli Şura üzərində, Milli Şuranın bəyanatı böyle böyük bir pafoslu şəkildə deyilən idi. Amma son vaxtlar ki, versinizsə, o artıq AXCP-nin bəyanatı kimi səslənməyə başlayıb. Artıq belə görür, Əli Kərimin özü gündəliyindən də artıq o Milli Şura məsələsi çıxmaq üzrədir. Aslında bu Əli Kərimlə bağlı dediniz, bir xırda məqama da toxunum. Ümumiyyətlə, Milli Şura ilə bağlı bu son videolar ki yayıldı, düzdür, məsələni hakimiyyətin üzərinə atmağa çalışdılar. Kiber, hücum falan özlərindən yenidən bir miflər uydurmağa başladılar. Təbii ki, bütün hamısı yalan oldu, ifşa olundu, faş olundu. Və Əli Kərimli özü də gördü ki, artıq Milli Şuranın gələcəyi yoxdur. Və hətta mən belə fikirləşirəm, məyə mənədə həqiqət də ola bilər, versiya da ola bilər. Görünür, onları maliyyələşdirənlər də artıq Milli Şuradan əllərini çəkiblər. Son vaxtlar müşahidə eləsəz görəcəksiniz ki, Milli Şuranın istər Qənimət Zahidin, istərsə də Sevinç Osman qızının YouTube kanallarında artıq o Milli Şuradan çıxış edənlərin belə baxış sayı getdikcə azalır. Demək olar ki, 3-4 dəfə baxış sayı aşağı düşür. Dəstəkləyənlər də azalır. Pul ayranlar da artıq demək olar ki, oyundan kənara çıxırlar. Bu məqamda mən bir məsələyə də toxunum. Bu maliyyələşmə ilə əlaqədar bir neçə gün öncə müəyyən faktlar ortaya çıxdı. Bir daha, yəni, ictimailəşdi bu məsələ ki, Milli Şura həqiqətən də ABŞ Konqresində oturmuş erməni lobbisinə işləyən kongresmenlər vasitəsilə həyata keçirilmiş. Sizin o bayaq dediniz müəyyən təşkilatlar ki var, Amnesty International-dır, Human Rights Watch-dur və yaxud da Guardian qəzetidir və digərlərdir. Onlara da materialların ötürülməsi, Azərbaycana təzyiq göstərilməsi kimi elə bax bunların əli ilə həyata keçirilirdi. Söhbət erməni lobbisinin, erməni diasporasının əli hara girirsə, orada Azərbaycan əleyhinə bir təbliğat qurulur, kampaniya qurulur. Və əlbəttə ki, Əli Kərimli, Milli Şura bunların başında duranlardırlar. Danosu bunlar yazıb ötürürlər onlara. Nöqtə virgülünə qədər. Hər bir şey. İmzanı atıb geri qaytarır. Əlbəttə ki, məsələ bundan ibarətdir. Amma ümumiyyətlə, sən bir məsələyə toxundun, yəni bu YouTube kanalla bağlı məsələlərə. Çox belə qürənənlər ki, bizi izləyənlər çoxdur, bizi izləyənlər belə, yəni paylaşımlarımız elə. Təbii ki, bunun bir səsi troll dəstəsi olsa da, bir səsi alqoritma YouTube və Facebook alqoritmasından gələn məsələlərdir. Mən belə bir onlara da bir mesaj ünvanlayayım ki, mənim özü şəxsən bir YouTube kanalım var və heç də onların baxış sayından az deyil. Yəni, gündəlik 100 min üzərində bir baxış əldə edirəm. Yəni, bu o demək deyil ki, yəni YouTube kanalı ilə nə isə bir siyasi proses əldə etmək olar. Keçək bir digər məsələyə, əslində digər məsələ deyil, davamlı olaraq bir məsələyə. Bu Milli Şura ilə bağlı, məsələn, birini də yadıma düşdü, istəyirəm onu qeyd edeyim. Sən qeyd etdin ki, Milli Şuranın artıq tabutuna mismar vurulub. Milli Şura, ümumiyyətlə, istifadə üçün hazırlanmış bir məhsulun müddətlidir. Yəni, o istifadə olunur, etibarlılıq müddəti başa çatır və ondan sonra atılır, gedir bir zibil qabına və ya da ki, digər bir köşəyə atılır, gedir o. Bu məsələnin davamlı olaraq onu demək istəyirəm. Yəni, bizdən danışdıq, Milli Şuradan danışdıq və mənə çox qəribə bir artıq təsəvvür formalaşmağa başladı. Əslində, indi yaranmadı o təsəvvür, ancaq sən dedik ki, bir insan gözü qarşısında canlandırır prosesləri. Milli Şura, istərsə də biz olsun və yaxud da ki, bundan sonra təbii ki, indi alınacaq, alınmayacaq o digər bir məsələnin mövzunun müzakirəsində, yəni ki, biz aça bilərik o məsələni. Götürsək, bax, bu iki təşkilat. Nə üçün? Bax, çünki artıq hiss olunmağa başlayıb və ona görə yəni, bu məsələnin üzərinə getmək lazımdır. Dəstəyi, bax, xalqda yox, hansısa bir kənar qüvvədə, hansısa bir xarici bir nöqtədə axtarmağa çalışırlar. Bax, dayaq nöqtəsini onlardan axtarmaq istəyirlər. Bax, bununla bağlı sənin fikirlərin nədir? Evet, demək, əvvəla onu deyim ki, bu Milli Şuradır, bizdir. Yeni bir məsələ deyil. Təxminən 1995-ci ildən başlayaraq, bu müxalifət daxilində bu cür birliklər tez-tez yaradılır. Bəlkə xatırlayırsan, Sitsuh var idi, Den Kongres var idi, Den Blok var idi, Azadlıq var idi. Hətta bir müddət onlar nəsə ictimai forumda yaratdılar, Ziyalılar forumunda formalaşdırdılar, sonra da Milli Şuranı yaratdılar. Bütün bunların hamısı bir qrant layihəsi kimi təqdim olunur. Yəni xarici qüvvələrə, dəstəkçilərə.
Onu çox doğru qeyd elədiniz. Bunlar xalqın adından danışsalar da, bütün günü xalqın maraqlarını düşünürük desələr də, hansısa səbəbdir ki, bunları xalqın arasında deyil, dəstəyə gedib xaricdə axtarmaqdır. İndi burada məqamlar çoxdur. Biz ümumi yanaşsaq, təbii ki, tamaşaçılarımıza da aydın olmayacaq məsələ. İndi burada bir qabalaca konkretləşdirmək lazımdır məsələni. İstər Əli Kərimlisi olsun, istəyir Cəmil Həsənlisi olsun, istəyir digərləri olsun, bunların hakimiyyətə gəlmə perspektivi sıfırdır. Bəlkə də sıfırın aşağısıdır. Özləri də bunu yaxşı bilirlər. Kapalı iclaslarda müzakirədən... Bəli. Hətta artıq zarafata salıblar ki, bugün sabah hakimiyyətə gəlirik falan filan belə məsələlər danışırlar. Bir növ özgərinə bir təskinlik verirlər, bir növ özlərinə məzələnirlər, vaxt ötürürlər də bir-biriylə. Bunların əsas məsələsi nədən ibarətdir? Birinci, bayaq da qeyd etdiyimiz kimi, müəyyən yerlərdə Avropada və Amerika Birləşmiş Ştatlarında erməni lobisinin təsiri altında olan adamlardan dəstək almaları. Onlarla danışıqlara gedirlər. Bizim belə bir layihəmiz var, planımız var. Verəcəyiniz təlimat üzrə işləyəcəyik. Siz də bizi dolandıracaqsınız. Təbii ki, qısa məzmun bundan ibarətdir. O, təbii ki, erməni diasporası üçün, lobisi üçün nə lazımdır? Azərbaycan daxilində bir maşal lazımdır. Bu günləri dəfələrlə qeyd eləmişik bunu. Sosial şəbəkə üzərindən insanların düşüncəsini, fikrini, ictimai rəyi idarə etmək məsələsi asan olduğu üçün, bax, bunun üzərində də pul qoyurlar. Bunlar ona görə bu sahə üzrədə ixtisaslaşıblar. Onların real siyasətlə işləri yoxdur. Gördük də son 28 mayda bu Novxanaya gedən AXCP-ni gördük. Əli Kərimin yanında neçə nəfər vardı? Cəmi 5 nəfər adam var idi. 5 nəfərlə hakimiyyətə gəlmək və yaxud da ki, xalq adından danışmaq bir balaca gülünc məsələdir. Ona görə də onlar bu məsələ bir balaca o xaricdən gələn direktivlərlə kompleks məsələdə yanaşırlar. Sosial şəbəkə üzərində Əli Kərim dediyi kimi fırtına yaratmaq məsələsi, ictimai rəyi yönləndirmək, bəli, fırtına hakimiyyət əleyhinə çevirmək məsələsi, yəni bir növ belə deyək də, o bir neçə günlük ictimai rəy, yəni saxta ictimai rəyi formalaşdırmaqdan söhbət gedir. Biz dəfələrlə görmüşük bu məsələni ki, bir məsələ ətrafında böyük bir fırtına yaradırlar, dedikləri kimi, fırtınanı yaradırlar, amma bu fırtına nədənsə bir gündən artıq çəkmir. Yəni, maraq kəsb eləmir. Ağdıcılıq az olan fırtına. Bəli, yenidən yəni gəlir nə məsələsində, o layihə məsələsinin üzərində. Təkrar da olsa bir daha qeyd eləmək istəyirəm. Sevinc Osman qızı həmkarına deyirdi ki, gəlin sizə də bir kanal açaq, baxış sayını artıraq, marağı artıraq, ondan sonra onu gəlin təqdim edək qrant layihəsinə. Məqsəd yenə də bundan ibarət. Pul qazanmaq məsələsindən. Onları xaricdən dəstək məsələsinə gəlincə, evin bayaq qeyd elədin, təəssüf hissilə qeyd eləmək lazımdır ki, onların daha çox ermənilərlə bağlayan məqamlar var. Xüsusilə də, bəlkə xatırlayırsınız, 2015-ci ildə Amerika Birləşmiş Ştatlarında bir ictimai dinləmələr təşkil olundu. Dinləmələrin əsas başlığı nədən ibarət idi? Dağlıq Qarabağ Azərbaycan ərazi bütövlüyünə daxil ola bilməz. Orada kim iştirak edirdi? Amerikanın o kongresində əyləşən ermənipərəst kongresmenlər, Xədicə İsmail, Əli Kərimin oğlu Tülkür Kərimli və üzbəz oturub müzakirə etdiyi Aram Sarkyan. Kimdir? Dağlıq Qarabağdakı o separatçıların rəhbəri olmuş Bako Sarkyan oğlu. Aydın şəkildə görünür ki, bunların işi ancaq xaricdəki bu erməni qüvvələrlə bir-birindən belə deyək, əlaqəyə girib Azərbaycan əleyhinə belə deyək də, təbliğat aparmaq, mübarizə aparmaq. Sosial şəbəkələrdəki o fırtınaya gəlincə isə onlar bu işə hər kəs yaxşı bilir ki, hələ 2008-ci ildən başlayıblar. Mən xatırlayıram, bir dəfə Əli Kərimlinin müavini olmuş o Razi Nurullayev sonradan ki, istefa verdi, özü qurultay keçirdi, Xalq Cəbhəsinin partiyasının sədri seçildi. Deyir, o tapşırmışdı ki, hər bir partiya funksiyonunun 100-dən artıq profil olmalıdır. Təsəvvürün ki, bir nəfər 100 nəfərin əvəzinə yazır. 100 nəfərin əvəzinə status paylaşır, post paylaşır. Əli Kərimlinin dediyi o xalq dəstəyi bundan ibarətdir. Ki, yəni, onların məsəl, misal üçün deyək, Xalq Cəbhəsində 10 nəfər var, hərəsinin o 100 dənə profil olanda bu 1000 nəfər eləyir. Güya Əli Kərimlinin dediyi bir çıxışı, söylədiyi bir fikri 1000 nəfər paylaşdı, 1000 nəfər dəstəklədi. Bu qədər saxta, amma pulla, qranta hesablanmış bir addımdır, layihədir. Amma təəssüf hissi doğru ki, onlar heç bir halda, belə deyək də, xalqdan dəstək gözləmirlər, xalqdan da, belə deyək də, ünsiyyətə girməkdən belə çəkinirlər.
Özləri də yaxşı bilirlər ki, bunun sonu yoxdur. Xalq onları niyə dəstəkləsin axı? Görüblər də, 1992-ci ildə bunu görüblər. Bu Əli Kərimdə dövlət katibi olub axı. Bu Əli Kərimi 1993-cü ili may ayının 25-də Əbülfəz Elçibəyin yanında oturub nədən danışırdı? A kişilər deyir, ölkəni dağıtmışıq. Korrupsiyanı elə bir həddə çatdırmışıq ki, artıq geri dönməyə yol yoxdur. Əli Kərimi şəxsən çıxış edib nə deyirdi? Deyirdi, özbaşınalıq, cinayətkarlıq, orduda fərarilik, prokurorluq orqanlarında, məhkəmə orqanlarında korrupsiya elə bir həddə çatıb ki, ölkə dağılıb gedir. Da yaxşı da siz bunu eləmişsiniz də bu ölkə üçün, bu xalq üçün. Bundan sonra da eləmək fikriniz var. Ona görə də dəstək yoxdur, bəzi xaricdən o müəyyən layihələrə alət olub qrant almaq niyyətindədirlər. Amma mən bir qədər istəyirəm bu erməni lobbisinin üzvləri olan, yəni erməni əsilli ABŞ kongresmenləri ilə bağlı bunların əlaqələrindən, bunların bir işbirliyindən bir söhbət açıq. Bu arada kifayət edən məlumat var bu barədə. Artıq uzun müddətdir də ictimailəşib. Xüsusilə də bilirsiniz ki, Azərbaycan əleyhinə Ermənistan hər zaman Amerika Birləşmiş Ştatlarının Konqresində bir fraksiya formalaşdırıb. Və çox yaxşı xatırlayırıq ki, Azərbaycan əleyhinə danışanların da müəyyən bir qismi həmin o Helsinki komissiyası deyilən bir belə deyək, qruplaşmada əyləşiblər, oturublar. İndi onların əsas aparıcı üzvlərindən adları da mətbuatda, ictimaiyyətdə bəllidir. Christopher Smith-dir, bir də Frank Pallone-dir ki, bunlar daim erməni lobbisinin dəstəyi ilə Azərbaycan əleyhinə qərarlar belə deyək, qəbul etdirməyə çalışıblar. Amma bir maraqlı məqam var ki, daim onların bu erməni sifarişləri ki, olur Azərbaycan əleyhinə, bax, xüsusilə deyim sizə, Helsinki komissiyasının daxilində elə ötən dəfə Azərbaycanla bağlı bir müraciətin imzalanması. Və yaxud da ki, 2015-ci ilə dediyim sizə ictimai dinləmənin təşkil olunması və Qarabağın Azərbaycan tərkib hissəsi olmadığını dünya ictimaiyyətinə çatdırmaq kimi cəhdin olması. Bax, bütün bunların hamısı bir erməni lobbisinin layihəsidir və bizimkilər də söhbət 5-ci kanalına gedir, ona dəstək verirlər. Bu işbirliyi, söhbət bu ermənilərlə 5-ci kanalın işbirliyinə gedir. Bu işbirliyi müraciətdən o tərəfə heç vaxt getməyir. Heç vaxt həmin o Helsinki komissiyası olsun və yaxud da ki, o məşhur 9-7-ci düzəliş məsələsi var, Azərbaycana Amerika tərəfindən yardımların azaldılması məsələsi ilə bağlı qərar olsun. Hər dəfə bu məsələlər ictimailəşəndə dövlət səviyyəsində heç vaxt Amerika tərəfindən qərar verilməyib. Yəni, bu onu göstərir ki, həmin o kongresmenlər olsun, erməni lobbisi olsun və bizim bu 5-ci kolon olsun, bunların fəaliyyəti sonunda məntiqsiz qalır. Yəni, məntiqi sonluğa çatmır. Hətta o adlarını çəkdiyimiz kongresmenlər ki var, onların belə kongresdə qəbul etdikləri o sənəd deyim, kağız parçası deyim, müraciətdən o tərəfə keçmir. Nə senat onu qəbul edir, nə onu nümayəndələr palatası qəbul edir, nə onu Amerika Dövlət Departamenti rəsmi bəyanat kimi səsləndirir, nə də bu ölkənin prezidenti Azərbaycan əleyhinə bir qərar verir. Bəli, sonuncu idi, Trump'ın sonuncu məktubunun artıq hər şey aydın. Hər şey aydın idi. Birleşmiş Ştatların Azərbaycan olan münasibəti aydındır. Yəni, bəli, bəli, əlbəttə ki. Sən arxada nə istəyirsən danış, bəli, bütün realıq bunları tamam başqadır. Ümumiləşdirəndə, sistemləşdirəndə, bizim tamaşaçılarımız üçün də bir növ, belə deyə, aydın olsun məsələ. Bu Milli Şura, dediyiniz kimi, artıq istifadə müddəti başa çatmış bir lazımsız artıq əşyaya mı deyim, vasitəyə mi deyim, çevrilib artıq. Onun əvəzlənməsi prosesi gedir. Yaxşı olar ki, nə qədər ki, hələ üzü suludur, nə qədər ki, hələ ayaq yeri var, Cəmil Həsənli, Gültəkin Hacıbəyli mütləq oradan istifa verməlidir. Mütləq Milli Şura özünü buraxmalıdır. Və hətta yaxşı olar ki, Əli Kərim artıq siyasətdən belə getsin. Bu qədər biabr olmaq, bu qədər ifşa olunmaq, bu qədər blefin ortaya çıxdığını görmək, bilmirəm, bir siyasətçi üçün rəzalətdən başqa bir şey deyil. Təbii, Ramil, razıyam səndən. Yəni, amma bəli, inandırıcı deyil sən dediklərin, çünki öyrəşiblər o tərs həyata, deyim, o tərs siyasi təfəkkürə sahiblər. Yəni, söhbət, o siyasi mədəniyyəti gözləmirəm açığı. Bilirsiniz, söhbət burada mənəviyyat məsələlərindən gedir, mənəvi çəkidən gedir. Üzdə onlar artıq, bağışlayın mənə, o bir üzünə tüpürürsən, silir, deyir, sonra deyib, o bir üzünə tüpür məsələsi ki var bizim el arasında, elə bir vasitəyə çevriliblər.
Amma mən onları da qınamıram. Çünki Azərbaycan hakimiyyətini təhqir etmək, Azərbaycan dövlətinin, xalqının maraqlarını satmaq, bir növ onlarda, necə deyim sizə, yaşamaq belə deyim, mənasına və dolanmaq vasitəsinə çevrilir. Baxaq, qısa da olsa, baxaq bunlara. Sevinç Osmanqızı harada yaşayır? Amerika Birləşmiş Ştatlarında. Cəmil Həsənli harada yaşayır? Amerika Birləşmiş Ştatlarında. Qənimət Zahid harada yaşayır? Fransada. Arif Məmmədov harada yaşayır? Almaniyada. Və digərlər, bunlar hansı Azərbaycandadır? Heç biri. Təbii ki, bunlar üçün nə lazımdır? Rahat yaşayış olsun, rahat pul qazanmaq yolu olsun və de ki, bunlar üçün çətin olmayan bir şey. Azərbaycan hakimiyyəti. Əslində, Ramil, daha bir yönünü tapıblar. Bəli. Həm layihədən qazanırlar, belə deyək, həm də ki, çıxırsan YouTube-a, bir danışdın, töktün, baxış dəqiqən gəldi, kifayət qədər. Bəli, bəs elə, yəni əsas nədən ibarətdir? Zəhmətsiz qazancı arxasındadırlar, mən belə ümumiləşdirsəm. Bəli, əsas istiqamət nədən ibarətdir? Onlara verilən o tapşırıqları yerinə yetmək, o tezislərdən danışmaq. Bəzən görürsünüz ki, hətta təsadüf deyil bu, təbii ki, siyasətdə təsadüf olmur. Elə bir məsələni ictimailəşdirirlər ki, bugün bizim gündəmimizdə deyil, təsəvvür edin. Ümumiyyətlə, ictimaiyyətin bundan xəbəri yoxdur. 5 gündən sonra görürsünüz ki, dövlət bundan bağlı qərar verməlidir. Sanki öncədən Azərbaycan hakimiyyətini təzik etmək istəyənlər, o xarici qüvvələr ki var, bunlara tezisləri verilir ki, başlayın ictimai rəyi bu yöndə formalaşdırmağa, Azərbaycan hakimiyyətinə xalq təziqinin olması fonunu yaratmağa. Çox maraqlı bir şeydir. Aydındır, Ramil. Mən əminəm ki, kifayət qədər izləyicilərimiz artıq deyək ki, doğrulardan və digər bu onların gizli saxlamağa çalışdığı, lakin saxlaya bilmədi və bizim də onun daim üzərinə getdiyimiz həqiqətləri öyrənə bildilər. Məsələ, təşəkkür edirəm. Çox sağ ol. Yəqin ki, biz gələn həftə yenidən görüşəcəyik. İnşallah. Təşəkkür edirəm mən də sizə. Ümid edirəm ki, bu söylədiklərimiz ictimaiyyət tərəfindən, tamaşaçılar tərəfindən belə deyək, doğru, düzgün məlumat kimi qəbul ediləcək. Və ən əsası düzgün təhlil olunmalıdır. Bəli, bəli. Və həmin o bugünə qədər yalan üzərində təbliğat aparanların da blefi, ifşası həyata keçmiş olacaq. Bir daha sağ ol, təşəkkür edirəm. Sağ ol, təşəkkür edirəm. Hörmətli tamaşaçılarımız, bizim daha bir verilişimiz başa çatır. Sağ olun, salamat qalın, növbəti verilişdə görüşmək ümidi ilə.